Xroniki böyrək çatışmazlığı nədir və ona gətirib çıxaran səbəblər hansılardır? Hansı hallarda hemodializ və peritoneal dializ üslubundan istifadə olunur? Ege Hospitalın nefroloqu, uzman doktor Cəbrayıl Cəbrayılov danışacaq. Hemodializdə həftən 3 günü 4 saat şəklində qanı təmizləyiriksə, üstünlüyü hemodializə görə periton dializində xəstə hər gün eləməklə qanını daha effektiv təmizləyir. Hər vaxtınız xeyir olsun. Verişimizə Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğuna baxırsınız. Bugünkü verişimizdə xroniki böyrək və xroniki böyrək əvəzedici müalicə üsullarından danışacağıq. Hemodializ və peritoneal dializ. Verişimizin qonağını təqdim eləmək istəyirəm. Daxili xəstəliklər uzmanı, nefrologiya üzrə yan dal uzmanı Cəbrayıl Cəbrayılovdur qonağımız. Salam doktor, hoş gördünüz sizi. Cəbrayıl doktor, Azərbaycanda xroniki böyrək xəstəliyindən əziyyət çəkən insanların sayı həddən artıq çoxdur və bu rəqəmlər baxmayaraq ki, tip inkişaf edir, amma durmadan artır. Həm bunun səbəblərini sizdən soruşmaq istəyirəm ki, bunun səbəbi nədir və ilk başda da ilk sualım belə olacaq ki, xroniki böyrək nədir və ona gətirib çıxaran səbəblər hansılardır? Xroniki böyrək xəstəliyi, yəni böyrək pozuntusunun ən az 3 ay müddətdə davam etməsidir. İlk dəfə diaqnoz alan, yəni ilk dəfə biz bir xəstəyə gördüyümüzdə, yəni ön planda baxdığımız bir test kreatindir. Kreatin normalda biraz insanlar arasında çox yanlış bir bilgi var. Kreatinin zəhərdir, bunu yudurtmaq lazımdır. Bu tamamilə yanlış bilgidir. Kreatinin özünün heç bir zərərli təsiri və ya bir zəhərli təsiri yoxdur. Kreatin normalda bizim əzələrimizdə olan, oradan qana çıxan və bədəndən yalnızca böyrək vasitəsilə atılan bir molekuldur. Ona görə də böyrəyin işləmə kəmiyyətini göstərən bir testdir. Bizim buna baxmamızın səbəbi bədəndən yalnızca böyrək yolu ilə atıldığında, kreatin yüksəkliyi olduğunda bu bizə böyrəkdə bir problem olduğunu göstərir. Amma kreatinlə tək başına baxmağın da tam yeri yoxdur. Çünki digər testlər vardır ki, böyrəyin qanda stabil saxlanmağa çalışdığı hemodinamik və elektrolit dəyərləri, bunlara da baxmağımız lazımdır. Çünki bizim üçün əsas baxdığımız parametrlər onlardır. Kreatindən başqa böyrək fonksiyon testlərini ən çox dəyərləndirdiyimiz testlərdən biri sidinimin analizidir. Buradakı parametrlərə baxırıq. Amma adından da göründüyü kimi sidinimin analizi ümumi bir analiz olduğu üçün bizə ümumi bir məlumat verir. Bundan sonra bir sonraki etapda artıq orada problem varsa, məsələn zülal varsa, bu yalnızca zülalın olduğunu göstərir. Orada göstərilən rəqəmlər çox zaman zülalın 24 saat boyunca nə qədər atıldığını tam yansıta bilmir, göstərə bilmir. O zaman artıq protein kreatin nisbəti, albumin kreatin nisbəti və 24 saatlıq sidik topladaraq oradakı protein miqdarına baxırıq və bu testlərin hamısı bizə böyrəyin nə dərəcədə işlədiyini və hansı problemin olduğunu göstərir. Əgər bu böyrək problemləri son 3 aydır davam edirsə, biz bunu artıq xroniki böyrək yetməzliyi deyirik. Yox, daha 3 aydan qısa müddətdədirsə, buna kəskin böyrək xəstəliyi olaraq davranırıq və ona görə, əgər verdiyimiz müalicələrlə və altda yatan səbəbləri tam olaraq kontrol edə bilmədiyimizdə bu proses daha da davam edirsə, o zaman artıq xəstə xroniki böyrək xəstəsi olmuş olur. Ölkəmizdəki xroniki böyrək xəstənin ən əsas səbəbi bütün dünyada olduğu kimi diabetdir. Xüsusilə kontrolsuz diabetin ölkəmizdə sıxlığının daha da artmasına ikincili olaraq. Kontrol altında olmayan diabet necə ki gözləri, ayaqları və ya ürəyi zədələyirsə, eyni zamanda böyrək damarlarını da zədələyir və kontrol altında olmadan səssiz bir şəkildə xəstənin xroniki böyrək xəstəsi alınır və ən sonda da dializə qədər gətirib çıxarır. Digər səbəbləri saydığımızda ikinci yerdə bunu deyə bilərik, ölkəmizdə də yenə az deyil bu böyrək daşları. Böyrək daşları da xroniki böyrəyin və dializə gətirib çıxarmanın önəmli səbəblərindən biridir. Digər bir səbəbi kontrol altında olmayan təzyiq, hipertoniyalar. Bunlar da tam zamanında müdaxilə olunub kontrol altında alınmasa, yükünü və cərməsini böyrəklər çəkir. Yenə sonuç olaraq xəstə olur, dializə girməyə başlayır. Digər səbəblər, qlomerulonefritlər və ya infeksiyonlar, bunlar artıq
en önemli diğer parametreleri karşılaştırdığımızda insidansı ve sıklığı o kadar çok olmayan hastalıklardır. Ama yine onlar da önemli bir yere sahiptirler. Cəbrəl doktor, qeyd etdiniz ki, bu xəstəliklər həqiqətən də bir balaca insanlar tərəfindən səthi yanaşılır və vaxtında müalicə olunmur. Çünki siz bu xəstəliklərin gedişatı elə olur ki, həmin vaxtda, məsələn, şəkərli diabet, pasiyent şəkərini ölçməsə, heç onun yuxarı qalxdığını belə hiss eləmir. Yəni, çox diqqət tələb edən bir xəstəliklərdir və nəticədə göz dibi zədələnir, vacib orqanlardan olan böyrək zədələnir, digər orqan sistemlər zədələnir və dediyiniz kimi gətirib böyrəyi əvəz edən müalicələri gətirib çıxarır və Azərbaycanda da ən geniş yayılmış populyar müalicə üsullarından biri də hemodializ proseduridir. Hemodializə göstərişlər hansılardır? Hansı xəstələrə hemodializ icra edirsiniz? Və insanlarda belə deyək də qorxu var hemodializə qarşı. Və bu qorxunu düşünürəm ki, sizin kimi bir mütəxəssis bu haqda məlumat verərsə, insanlarda bu qorxu hissini götürmüş olar. Çünki sonda hemodializ almazsa pasiyent, bu ölümə bərabər bir haldır. Bir neçə gün davam edərsə belə bir vəziyyət, axırda insan öz həyatına vidalaşmalı olacaq. İstəyərdim bu haqda məlumat verəsiniz. Hemodializ, yəni böyrək patoloji, yəni böyrək xəstəlikləri əslində tibbin elə bir sahəsində ki, böyük kəşflərini 20-ci əsrdə eləmiş bir bölümdür. Yəni, hemodializ və böyrək əvəz edici müalicələri taparaq bir böyrək yetməzliyində xəstənin ölməməsinə, yəni illərlə bu müalicələrlə ayaqda qalmasına səbəb olur. Tamam, biraz yorucu müalicədir, xəstələrə ciddi yan təsirləri olur, amma xəstə bir böyrək yetməzliyindən vəfat eləmir, əgər zamanda və doğru müdaxilə olunursa. Yəni, digər sahələrdə təəssüf ki, məsələn, bu o qədər geniş vüsət almayıb. Hemodializi göstərişlər nələrdir? Yəni, yalnızca kreatin yüksəkliyi, mənim kreatin yüksəkdir, bunu dializə xeyir. Kreatin, yəni, kreatinin özünün birbaşa heç bir zərərli təsir olmadığını, yalnızca böyrənin işləmə kəmiyyətini göstərdiyinə, yalnızca kreatin yüksəkliyinə görə xəstədən dializə almaq olmaz. Bu zaman yanaşı olan digər parametrlərə baxmaq lazımdır. Yəni, bunları sayarsaq nələri deyə bilərik? Kontrol eləyə bilmədiyimiz maye çoxluğu. Əgər xəstədə sidik qovucularla bədəndən ata bilmədiyimiz və artıq böyrəklərin çıxara bilmədiyi maye xəstə nəfəs darlığılarına və ya başqa problemlərə gətirib çıxarsa, o zaman bəli, bu xəstə artıq dializə alınmalıdır. Kreatin neçə olursa olsun. Və ya dərman müalicəsi ilə kontrol eləyə bilmədiyimiz asidoz dediyimiz tablo. Çünki böyrək bikarbonatı qanda sintez eləyib, qanın pH-ını normal balansda saxlayır. Böyrək olmadığında bu balans asidoza doğru gedir və dərin asidoz ölümə səbəb olur. Əgər bunu biz dərman müalicəsi yerinə qoyma ilə düzəldə bilmiriksə, artıq dializin vaxtıdır. Və ya dərman müalicəsi və konservativ medikamentöz müalicə ilə düzəldə bilmədiyimiz elektrolit imbalansları. Natriumun yüksək və ya az olması, kaliumun yüksək və ya az olması, bu zaman dializə alırıq. Və ya bulantı, qusmalar, sidik cövhərinin çox yüksək miqdarda olması və ürəmik digər əlamətlər, ürəmik perikardit və ya plevrit əmələ gələrsə, bu zaman artıq dializin göz zamanı gəlmişdir, başlamaq lazımdır. Normalda bizim də istədiyimiz xəstə öz böyrək funksiyonları ilə nə qədər uzun müddət yaşaya bilirsə, yaşasın. Və ən son anda biz dializ almağa başlayıq. Amma artıq xəstənin həyatı üçün risk əmələ gəlirsə, biz bu zaman alırıq. Problemlərdən biri də budur. Xəstələr bir kreatini ciddiyə almırlar, amma böyrək elə bir orqandır ki, öz gücünü 80%-ini itirmədən kreatini yüksəlməz. Və kreatinlər yüksəlməyə başlayıbsa, demək artıq böyrəyin geri qalan 20%-i ilə nefrolog qarşı-qarşıyadır və o qorumağa çalışdığı 20%-dir və o 20%-i də kontrol edə bilməsək, sürətlicə tükənir. Ona görə xəstələr zamanında müdaxilə eləyib, son dönəm böyrək yetməzliyini uzadıb, dializə girmələrini maksimum uzatmaq lazımdır. İkinci bir məsələdə, yəni hemodializi girdim, mən ancaq hemodializdə qalacam, yox. Çünki biz hemodializi böyrək əvəz edici müalicəni yalnızca xroniki böyrək çatmazlığının son mərhələsində deyil. Çünki bəzən glomerulonefritlər olur və ya prorenal böyrək çatmazlıqları, ATN dediyimiz tablolar olur. Bunlar kəskin böyrək çatmazlıqlarıdır və böyrək uyğun müalicələrlə bir həftə, bir ay və ya bir müddət içində böyrək açılır və özü normal funksiyasına qayıdır. Bu arada böyrəyə sadəcə olaraq dəstək vermək üçün
böyrəyin atmalı olan olduğu zəhərlərdən insan ölməməsi üçün hemodializdə araya giririk. Və bu zaman bu xəstələr bir müddət sonra hemodializdən çıxırlar və normal işlərinə, yəni normal böyrək funksiyonları ilə davam edirlər. Demək ki, xroniki böyrək diaqnozu qoyulsa belə, bəzi pasiyentlərdə müvəqqəti dializ ala bilirlər, belə anladım. Xroniki böyrəklərdə biraz bu çətin olur, çünkü böyrəyin geri kalan potensialı az olur. Keskin böyrək çatmazlıqlarında kısa dönem dializ ehtiyaclarımız olabilir. Doktor, bu məqama çok yaxşı toxundunuz, çünkü bəzən doğru deyirsiniz. Bəzən pasiyentlərdə məsələn tutaq ki, hər hansı bir cərrahə müdaxilə olunub və yaxud da ki, yəni bu halda artıq maye var bədəndə, pasiyentin yaxınlarına deyilir ki, pasiyent hemodializ almalıdır. Bir qorxu hissi yaranır ki, yox, dializ alsa ömürlük dializdə qalacaq. Bu informasiyanı çox yaxşı verdiniz, çünki insanlarda yanlış bir təsəvvür yaranıb. Demək ki, əgər kəskin böyrək çatmamazlığı varsa, müəyyən bir dönem hemodializ vasitəsilə pasiyenta yardım edirsiniz və sonradan pasiyent adi rutin həyatına qayıtmış olur. Normal həyatına əksər zamanlarda bəli qayıtmış olurlar. Yani sadəcə olaraq bu anda bədənə, böyrəyə biraz dəstək lazım olur, onu da hemodializ cihazı ilə yerinə qoyuruq. Ama hemodializdə, bu da yanlış bilinən bir şeydir. Hemodializ bir müalicə metodu yalnız kəskin böyrək çatmazlığında var. Böyrək əvəz edici müalicədir. Yəni artıq böyrəklərdən ya böyrəklərə dəstək verməmiz lazım olduğunda kəskin böyrək çatmazlığında ya da xroniki böyrək kimi artıq böyrək funksiyalarımız qalmadığında əvəz edici müalicə olaraq istifadə edirik. Cəbrayıl doktor, böyrək əvəz edici müalicələrdən biri də peritoneal dializdir və mən bilirəm ki siz bu sahə üzrə çox aparıcı bir mütəxəssis Azərbaycanda. Və istəyərdim peritoneal dializ haqqında insanlara məlumat verəsiniz və fərqini izah eləyəsiniz ki, hemodializ nədir, peritoneal dializ nədir və hansı pasiyentlərdə hemodializ olmalıdır, hansı pasiyentlərdə peritoneal dializ? Güzel bir məqama toxundunuz. Hemodializi qısaca belə deyim, xəstəyə damar yolu açılır, yəni bir damara giriş sağlanır. Ya bu kateter olabilir, ya da füstlə açılır və xəstədən xüsusi aparat yardımıyla qan alınır, təmizlənir, geri xəstəyə verilir. Və xəstə həftənin bəzi günləri 2 və ya 3 gün dializ mərkəzinə gedərək, orada 3 və ya 4 saatını keçirərək dializ olunur, geri gəlir. Bu hemodializdir. Qısaca loru dildə anlatsaq. Peritoneal dializ nədir? Peritoneal dializ normalda hemodializdə eyni vaxtda inkişaf eləməyə başlayıb. Amma biraz daha xəstələrin eğitimini daha rahat verebildiklerine hemodializ biraz daha üstüne geçip daha süratli tətbiq olunabildiğinden. Peritoneal dializ ama hal-hazırda bazı ülkelerde önemli yerlere sahipti, xüsusilə xəstələrin hemodializi gidə bilmədiyi yerlerde. Peritoneal dializ ümumi prinsipi necədir? Bu zaman bir aparat olmur, yəni xəstə özü icra edir hemodializi. Xəstənin qarın boşluğuna xüsusi bir kateter qoyulur. Bu kateter yardımıyla xəstəyə məhlulları olur onu. Məhlulu qarın boşluğuna doldurur və bir müddət saxladıqdan sonra boşaldır və beləliklə də qarın boşluğunun daxilində periton zarı dediyimiz, periton membranı dediyimiz o membran yardımı ilə qarın boşluğu daxilində dializ icra olunmuş olur. Üstünlükləri nədir hemodializə görə? Xəstə bir dializ mərkəzinə ehtiyacı yoxdur. Xəstə özü evdə öz dializini eləyir. Hər gün dializ eləyir və beləliklə də hemodializdə həftənin 3 günü 4 saat şəklində qanı təmizləyiriksə, üstünlüyü hemodializə görə periton dializində xəstə hər gün eləməklə qanını daha effektiv təmizləyir. Xəstənin həftənin belirli günləri bir yerə getmək ehtiyacı olmadığından xəstə daha rahat olur. Yəni öz işləri ilə daha rahat məşğul olur və fiziki aktivliyi də heç bir şəkildə kısıtlamır eyni. Yəni bu xəstə səyahət də eləyə bilər, işləri ilə məşğul ola bilər. Çünki peritoneal dializ yalnızca evdə icra olunan bir şey deyil. İşdə də rahatlıqla icra oluna bilər. Samolyotda belə icra oluna bilər, yolda icra oluna bilər. Yəni xəstə bunu eləyə bildiyi üçün daha sərbəst olur həyatı baxımından. Digər bir önəmli peritoneal dializin üstünlüklərindən biri hemodializə girdikdən sonra xəstələrin bir çoxu mənim sidiyim artıq qurudu deyirlər. Çünki hemodializ hemodinamikanı pozduğundan sidik də bir müddət sonra kəsilir, amma peritoneal dializi daha stabil hemodinamika ilə getdiyində normal sidik geri qalan böyrək funksiyonlarını pozmur. Uzun müddət xəstə öz sidiyi ilə davam eləyə bilir. Geri qalan renal funksiyonları çox yaxşı bir şəkildə qoruyur. Ya yalnızca özü mü icra edilir, əllə mi icra edilir? Xeyr, bu zaman yani hələ ki ölkəmizdə yoxdur, amma yaxın dönemde getirilmesi de planlanır. Xüsusi cihazları var, aletli peritoneal dializ dediğimiz xəstə 8 saatlik icra olunur bu.
gece yatmadan evvel öz kateterini aparatına bağlayır ve yatır. Gece yuxuda olduğunda aparat onun peritoneal diyalizini icra edir, səhər durur, özünü ayırır və işlərinə davam edir. Doktor, mən onda belə bir sualım yaran. Dediniz ki, manual icra olunur hal-hazırda Azərbaycanda. Onda pasiyentin ev şəraitində və yaxud da iş şəraitində təqribən nə qədər vaxtı gedir buna? Yəni, biz norması tutaq ki, məsələn, aparatla 8 saat icra olunur. Bəs pasiyent özü manual icra edirsə, nə qədər vaxt aparır bu? Təqribən 15-20 dəqiqə dolumu, o 20-30 dəqiqədə boşaldılması. Yəni, qısa müddətli bir prosedur. Bəli, doldurur, amma sadəcə o, yəni doldurduqdan sonra gedir işlərlə məşğul. 2 litrə təqribən maye doldurulub, xüsusi diyaliz solüsyonları doldurdu. Gedir öz işlərlə məşğul olur. 3 saat, 4 saat. O 4 saat boyunca qarın daxilində o maye diyalizi icra eləyir. 4 saatdan sonra gəlir, 20 dəqiqə boyunca boşaldır mayesini bağlayır. Ya yeni maye doldurur, ya boş qarından davam edir. Bunu artıq xəstədən xəstəyə biz təyin edirik, dəyişirik. Və yəni ona görə günlük aktivliyini bu qısıtlamır. Doktor, bəs o qarın boşluğuna qoyulan kateter, yəni xaricdən görsənirmi, yoxsa bilinmir o kateter? Yəni normalda paltarın altında qalır və xüsusi bir yəni görüntüsü yoxdur. Yəni xəstə dar bir paltar geyinmədiyi müddətcə çöldən heç bir şəkildə görünmür. Cəbrəli doktor, əslində peritoneal diyaliz haqqında verilən məlumata əsasən, yəni bir belə deyək də, dinləyən bir tamaşaçı kimi mən düşünürəm ki, bu daha effektiv dediyiniz kimi, daha effektiv, daha rahat icra oluna bilən və daha perspektivli üsuldur. Evet. Amma yəqin ki, hər bir perspektivli üsulun çatışmayan cəhəti olduğu kimi, yəni ki, bu üsulun da bir çatışmayan cəhəti var. İstəyərdim o haqda da məlumat verəsiniz. Bəli, var. Peritoneal diyalizinin çatmayan cəhətləri hemodiyaliz qarşısında nələrdir? Bir, hər xəstə icra eləyə bilmirik. Məsələn, qarın daxili əməliyyatı, yəni peritoneal zarını istifadə elədiyimizdən qarın daxili əməliyyat keçirmiş insanlarda bunu icra eləyə bilmirik. Çünki zar yetəri miqdarda olmadığından və ya yapışıqlıqlar olduğuna peritoneal diyalizin effektivliyi düşür. O zaman məsələn, ona görə seçimimiz xəstənin birinci qarın boşluğunu dəyərləndirdik. İkinci xəstənin bunu eləyə biləcəyi, yəni eğitimini veririk. Xəstə bunun təhsilini aldıqdan sonra bunu eləyə biləcək səviyyəyə gəlirsə, o zaman izin veririk xəstənin bunu eləməsinə. Negatif cəhətlərindən biri. Yəni, ölkədə peritoneal diyalizi infeksiyonlara çox yatqınlığı artırır deyirlər. Yəni, əl gigiyenasına, normal ev gigiyenası və əl gigiyenasına riayət elədikdən sonra bunun infeksiyon artırıcı bir riski yoxdur. Təbii, normal sağlıqlı insanlara görə qarın daxili infeksiyon riski artmış olur. Çünki qarında bir kateter var. Amma hemodiyalizdəki kateter infeksiyonlarla qarşılaşdırdığımızda uyğun xəstə qrubu ilə artmış bir infeksiyon riski yoxdur. Hətta daha az infeksiyon riski vardır. Yəni bunu da rahatlıqla deyə bilərik. Digər bir negatif cəhətlərindən biri, zaman keçdikcə bu peritoneal zarını istifadə elədiyimizdən diyalizin effektivliyi düşür. Və 10 ildən sonra artıq bir çox peritoneal diyaliz xəstəsi hemodiyalizə doğru dönür. Amma məsələn, kimlərə icra eləyə bildik? Gənclər aktivdirlər, tələbədirlər, günlük işləri var, çöldə olurlar, diyalizə xərcləyəcək zamanları yoxdur. O zaman bunları da istifadə eləyə bilərik və ya yaşlı xəstə qrubunda evdə bunu icra eləyə biləcək biri varsa, hər dəfə diyalizə aparıb gətirmək çətin olduğuna, əgər qarın boşluğuna uyğundursa, o zaman onlarda da üstünlüyü var. Cəbrəli doktor, bəs o qarın boşluğuna qoyulan kateteri mütəmadi dəyişməyə ehtiyac varmı, yoxsa onu yalnız bir dəfə qoyursunuz? Bir dəfə taxılır, infeksiyonlar təkrarlanmırsa ömür boyu qalır. Yəni peritoneal diyaliz mərhələsinin sonuna qədər. Bir də doktor, yəni əslində böyrək problemi varsa, dediyiniz kimi hemodializ və yaxud da peritoneal diyaliz, bu bəzən müvəqqəti bir müalicə üsulu kimi də olur. Çünki siz bilirəm ki, böyrək transplantasiyası üzrə də mütəxəssisiniz və bunun da çarəsi var. Və pasiyent vaxt tutmuş olur. Çünki sonda bu böyrək elə bir vacib funksiyanı yerinə getirir ki, bu toksiki maddələri orqanizmdən çıxardır. Və onu əvəz edən bir müalicə üsulu varsa, sonradan böyrək transplantasiyasına pasiyentlər gedə bilər. Və buradan belə bir sualım yaranacaq ki, doktor, siz bilirəm ki, uzun illik təcrübə malikçisiniz bu sahə üzrə. Böyrəyin transplantasiyasından sonraki dövr hemodializ keçirmiş pasiyentlərdə daha rahat keçir, yoxsa peritoneal diyaliz almış xəstələrdə, yoxsa heç bir fərqi yoxdur? Əslində, yəni ikisi arasında belə deyək, yəni peritoneal diyalizi keçir, yəni peritoneal diyalizə davam edənlərdə sonrasında böyrək transplantasiyası icra olunsa biraz daha rahat olur. Hemodiyalizin o hemodinamik instabiliteləri digər xəstə qrubunda biraz daha problem çıxar. Amma ümumi dəyərləndirdiyimizdə nə qədər diyalizi, peritoneal olsun və ya hemodiyaliz olsun, diyaliz müddəti nə qədər qısadırsa, yəni burada artıq ikisi arasında
büyük bir fark yoktur aslında hemodiyalizde, peritonidiyalizde. Yani peritonidiyaliz müddeti ne kadar kısadırsa, onun ne kadar tez bir zamanda böreği transplantasyası olursa, o hastalarda uzun müddette izlemde daha rahat olurlar. Cebrail Doktor, bir yan dal uzmanı olarak nefroloji sahası üzere verişimizin sonunda isterdim tamaşaçılara öz tövsiyelerinizi veresiz. Tamaşaçılar, yani en önemli tövsiyem, özlerine dikkat etsinler. Yani sade bir analiz olan CD-NMM analizi ve kandaki kreatini en az ilde bir tekrarlasınlar. Herhangi bir hastalığı olsun veya olmasın, kontrol maksadıyla. Diyetlerine dikkat etsinler, duz istifadesini maksimum azaltsınlar, bol bol da su içsinler, böreklerini sevsinler. Minnettarım Cebrail Doktor, çok teşekkür ederim size. Hürmetli tamaşaçılar, bugün biz kronki böreği ve böreği evedici muayca taktikalar hakkında danıştık ve verişimizin qonağı Türkiye'de təhsil almış, hal-hazırda Ege Hospitalı'da fəaliyyət göstərən daxili xəstəliklər uzmanı ve nefroloji sahəsi üzrə yeganə ve ilk yandal uzmanı Cəbrayıl Cəbrayılov idi. Öncə səhətiniz.